Sağ olun, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilər. Bugün sizə Abşeron rayon masajı qəsəbəsində avtobus dayanacağından 150 metr aralıqda yerləşən belə bir gözəl iki otaqlı həyət evi ilə tanış etmək istəyirəm. Qeyd edim ki, evimizin həyətində rahatlıqla bir maşın daxil ola bilər. Gördüyünüz kimi evimizin bu bölümündə də və ön hissəsində də həyət var. Evimizin içərisini təqdim etməmişdən qabaq zizləmi hissəsini göstərim ki, gördüyünüz kimi kuru qabul qoşa kubiklər tikilib, nəmişlik yoxdur və kommunallar. Kommunallar gördüyünüz kimi su xəttləri çəkilib hazırdır. Evimizin istidilməsi kombi sistemidir, gördüyünüz kimi kombi aktiv qoyulubdur. Kanalizasiya, mərkəzi kanalizasiyadır və keçək sizi evimizin içərisi ilə tanış edin. Evimiz 5 daş kürsülüdür. Koridordan içəri daxil olduqda sağda sanitar qoşaq, solda tonal otaq. Birinci sizi tonal otaq tanış edin ki, gördüyünüz kimi bizlər belə gözəl geniş, çıxılı qonaq otağımız var. Və qonaq otağımızın pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Evimiz qurbağa qoşaq kubikdir, karkas beton. Və keçək sizi digər otaqlarla tanış edin. Qonaq otağıyla üzbəyüz yerləşən sanitar qoşaq ki, gördüyünüz kimi belə gözəl zövqlə işləyən. Və mətbəx. Gördüyünüz kimi mətbəximiz də hazırdır. Və kombi sistemində göstərdiyimizin sizinləsi kombi sistemi olacaq. Evimiz çox bir münasib qiymətə təklif olunur. Və sonda yataq otağı. Evimiz haqqında ümumi məlumatı sizə bildiririk. Evimiz Abşeron rayonunun Masazır qəsəbəsi avtobus dayanacağından 150-200 metr aralıqda yerləşir. Məktəbə çox yaxın bir ərazidə yerləşir. Evimizin stat qiyməti 37.000 manatdır. Təbii ki, real alıcılarımıza endirim olmayacaq. Daha ətraflı məlumat üçün solda yerləşən nömrə əlaqə saxlaya bilərsiniz.